TikTok ya da hiçbirinden düşman zattıyorum. Yani yaxşı seçenler de var, pis seçenler de var. Bir yaxın sana bir Instagram'da bir şey paylaşmıştım, post. Demiştim ki, işte mən kim paylaşırsa o storiesinde falan, mən niye qatil bir şey paylaşırsa, mən onun atasıyam yani demiştim. Həqiqətən de ya elədir. Ya gəlsinlər Lüboysun üzünə deyim. Çünkü belə pismasın, mən sizə pisliyim zarını deyim. Xeyrilə story'da durup paylaşmalısınız. Siz kimsiniz ümumiyyətlə, heç kimsiniz yani ki. Ha. Abone ol düyməsinə basın. 50 min olmasa mən çəkilməyəcəm bir də pis yox. Oh yes. Nə oldu karı? Sən ümumiyyətlə YouTube'dan başqa işin gücün var? Var. Nə? Sən cümləsi sındırmaq. Varamız koy gedirik.